Buna nə oxuyur tərəfindən ərz eləyə xoşbaxt olun. Çəngli belin elindən bir gözəl ney soraqına gəlmiş əmən. Elə kəməndəy qoltuğumda qılınç belimdən bir kim ol bey bazarına gəlmişəm mən alım qalan. Kəmənçi qoltuğumda qılıncı belimdən bir iki yol bey ballarına gəlmiş əmək oldu baba. Bu yol gedirək oldu babam, a belə qoşunda sərkər gərək verməsin ordu bağdayən. Bəli, Çanlı beldən bu diyara gəlmişəm, Ərzulumun gözəlinə gəlmişəm, kəmənd qoltuğumda, qılıç belimdə, Acal bazarında ölməyə gəlmişəm. Telli xanım oradan qulaq asırdı, dedi vallahi, ye dedi o Köroğlu diye Köroğlu dəllərindəndir. Götürüb ikinci nədir? Dedim ey pəncərədən ey neyl bey mayl mayl ey baxınır naman gəlib ey Çanlı beldən oxunur yazı qanlan. Ziyah zülfün ey yənzələrdə toxunur, verdiyiniz o ili qara gəlmişəm. Dedim ey naman gəlib beldən oxunur yazı qanlan. Verdiyiz ey o illi qara gəlmiş əmək bəyəfəndi. Pəncərədən mail mail baxınır, ziyax zilfin ənzələrdə toxunur, naman gəlib Çanlı beldə oxunur, verdiyiniz o ilqara gəlmişəm, qız yaqın elədi. Dedi, hə, o kağızın səbəbinə gəlib, o yek qoç Köroğlu da yek Köroğlu dəlisidir, görüm adını nə dəyəcək götürür. Çoğulda yayaylala hündür vurmal, yasır ver bey ya da sır almal, mən deyil. Elə yerlar yey halal göz sürmən, otel xanımına yapar bana gelmiş əmək. Üzəsən can, azir hümrə neyləyilməyi üzəsən can, eləyəyi biləsən ey, ay bağla bey dostu vəfalı, yolunda yey üzəsən can, ey, mən neyləyilməyi.